Videonun sponsoru OyunBazar. Steam ve PlayStation platformaları için oyun açarları ve hesabları satan online mağaza. Mağaza münasib qiymət ve çeşidliyle seçilir. PlayStation 4, 5, Steam ve diğer platformların oyunlarını sərfəli qiymətə təşkil edir. PlayStation hesabları ömürlük, Steam hesabları ise 12 ay garanti aldı. Yaxın zamanda mağazaya EA Play, PS Plus ve sair hesabların əlavə olunması gözlənilir. Gamerlərin əsl axtardığı bir oyun mağazasıdır. Səhifəni təqib eləməyi və yaxından izləməyi unutmayın. Yaxında giveaway'lar var. Bir daha salam gözəl uşaqlar. Bir daha salam. Trigin Deceptum kanalına hoş gəlmişsiniz. Mən Trigin Deceptum deyiləm, o bu qadındır. Bəli, bəli. Və top bomba zarafat gözü eləməyə çalışan isə Mag'dır. Bir yerdə deyəm. O səsi yəqin ki tanıyırsınız. Fırranın başına. Dur, gəl. Sonra fırlanarsan, gəl. Devam edirik It Takes Two oyununa. Yəqin ki bütün seriyanı axıra qədər çəkəcəyik. Çünki co-op oyunların sona qədər bitirdiyim co-op oyunu çox azdır. Hə? Kanalda bilmirsən. Sona qədər neçə dənə co-op oyunu bitirmiş? Biz co-op oyunları Dying Light pis sonluqla. Pis sonluqla bitirmiş yani biz. Bəli, pis sonluqla. Yaxşı sonluğu da var. Hiç bilmirdim. Yaxşı sonluqda Jade ölmürdü. Bilmirəm. Bəlkə də ölməyən sonluq var. Əsas düşbərədir. Təzə oyunda daha çox düşbərə var. Yox, Jade'in düşbərəsindən biri olamaz. Rose, bura bax. Bu arada Cody artıq main düşbərəsini bəyənmir. Ona görə boşanırlar. Hədə, bəsdir də. Bəsdir. Ortalama yaş aşağıdır kanalda. Yani pis pişirir. Mən yolu bilirəm. Pis pişirir. Hansı dostlar? Deyir, dostlarımı xilas eləməyə kömək eləsən, mən də sizə kömək eləyərəm. Hansı dostlar? Deyir, insan o alətlər qutusunun içində bağlayıb dostlarımı, alətləri. Bəli, qəlbsiz qadın. Hə, elədir. Bağışlar. O həmən qəlbsiz qadın deyir, iş tapıb. Yox da, o deyir ki, hobbisidir, axı qız mühəndisdir. O da deyir ki, o ürəksiz qadının deyir, artıq vaxtı yoxdur hobbi ilə məşğul olmağa. Ona görə alətlər yığıb. Bizi roza çıxartsan, səni xilas edəcək dostlarını. Yaxşı deyir, razılaşdıq. Getdi deyir, o qapını görsünüz. Oradakı mismarı çıxar, lazım olacaq. Davay. Ara get də bu. Deyir, hep prosto şeylə. Fitsal. Hə. Buna görə də və indi gördüyünüz kimi God of War mexanikaları işləyir. Bravo, eşək. Amma God of War'da fərqli olaraq 3 dənə baltamız var, mismarımız. Və... Vurma mənim, uğraş. Allah. Get də. Məndə sən... Açıram, bax. Ala, bak, çıxarsam. Söy, söy, mə. Ayda, indi buranı zaps edib yadda saxlamaq var, hə? Videoda montaj eləmək var, hə, bir də. Mənə vurmaq, vuranda belə olur, da. O, bura, bak, bunu da qırdım. Hər şey qıra bilirəm. Getduq. Mağ, əbi, gəl. Feminizmdə, ayı yukarı çıxmalıydım, yox. Ged o tərəfə. Ged o birisi tərəfə. Ged o birisi tərəfə. Ay mal, sən gəlməliydin o tərəfə. Əm, mən vururam bunu. Ok. Davay da, davay. Məncə bu oyun üstündə, oynaya öz münasibətimizin üstündə də işləyəcək. Cooperation üstündə. Bizdəki toksik də qalacaq. Gəl. Ah! Mal. Gördünüz də münasibəti. Getduq. Vay, davay. Bir dənəsini gördüm. Davay, at görürüm o tərəfə. Deyir, qəşə stilim var, mıymı, deyir, çox sağ ol. Və üçün, belə yavaş-yavaş barışacaqlar, belə başa düşürəm. Belə elə görünür ki, hə. Görünür ki, axırda barışacaqlar. Nə minə, amma görək də baxaq nədir olur. Davay, vur görüm. Vur görüm, əl mismarı. Davay. Sən attığın mismara. Xiyarı, sən elədin. Gözlə, at. Gözlə deyirəm, gözlə deyirəm, utulanırıq. Əy, utulanandan sonra. Davay. Bax, sənlikdir.
Yaxşı, yaxşı, mən itdi. Aaa! Sən oğraşsan Kodi də bacım. Kodi deyil, artıq Kodi yoxdur, mənim adım Mug'dır. Al, Mug, oğraş. Sox gözmə mismarını. Çox sağ, çox sağ. Mən niyə yavaşladım, hə? Gəl də bura. Xiyar, hə, dizdi, dizdi. Vət, May, oğraşsan. Gəl. Mom düz deyirdi, ayrılma, evlənməməliydim səndən. Gəl, gəl. Xatırlayırsan da buranı. Yox. Vur mismarını. Qəşək. Ət. Aha, gözəl. Bir də vur. Allah istəyirik, God of War-dı. Ə, God of War bəsdir. Bizi düymələr də, hətta düymələr də eynidir, başa düşsən. Get. Hə, yox, kimizə getməliyik. Ya, yox. Hə. Yadımda deyil. Mənim də yadımda deyil, amma ona görə ikimiz də gedir. Hə, ikimiz də, ikimiz də, ikimiz də. Gözlə, gözlə, gözlə. Getdik. Onu vurmalısın, mal. Hə, bətə. Getdik. Lamışqan da vura bilər, hə? Ha, qırdım sən öyle. Ziyankar oyuncağım, çox özlə. İkinci mismarım qaldı orada. Davay, sən neydi? Deyir, challenge-siz şey olmur, ilişki olmur. Çətinlik. Challenge-dən böyüyürsüz. Bəlkə əl çəkəsən bizdən. Deyir, yox. Buna baxın. Tə yeni bir şey öyrənirsiniz həmişə. Ona görə yadınızda saxlayın. Səsinizi eşidin. Deyir, bu səsi eşidəndə, eşidəndə, səsin arxasını da düşün. Və gev challenge-a çıxasız. Hə? Bu da sizin birinci challenge-iniz. Win or lose. Win or lose. Yəni, vabşam, oyunda belə xırda minigame-lər var, hansı ki bir yerdə oynaya bilərik, mırta. Zor minigame-lər. Vaxtımız yoxdur bunun üçün. Mən, yox deyir, uduzmağa qorxusan, yox mən. Uduzmaqdan qorxdun. Gəl. Gədax. İkinci bir smarım qaldı, ciddiyəm. Çək də arxaya. Gəddox. Deyən, göz qırpma yoxsa uduzasın. Başladıq. Aa, oğraşa bax, nə tər eləsən bunu? Əsəbləşdim, bləd. Əsəbləşdim, bləd. Gəl bura görüm. Xiyara bax. Mal. Aa, udanmıram səni. Sən oğraşsan, hə? Özə sən vuranda 2 verir, xiyar. Malsan. Əl, səndə daha asandı da onu eləmək içsinə gizləmək. Hədə, hə, hə. Oğraş deyə. Amma buna bax, save olunub progres. Bir dəfə mən otdum Moga, sonra o mən otdum, indi ikinci dəfə yenə otdu, çətin də. Başım, 2-1, 2-1 oldu. 2-1, gəl getdik. Hə, mismarı atıram. Dur, mismarı, hə. Şo, nəzə, belə bir də mismar qalmalıdır içəri. At görüm mismarı. Bu bir, ikincisini də at. Al, bu da ikincisi. İkincisi çox uzaqdır əslində, çalış ölmə. Yaxındır, kef elə. Kef elə, kef elə. Deyən, qarşı tərəfə. İndi bunu qaldırmalısan. Hə, yox, sən tullamalıyım o tərəfə. Dəqiq. Dur o şeyin üstündə, platformun üstündə. Sarı platformun. Sarı! Ha, doğrudan. Ay, sol. Davay. Davay yox, sən gəlməlisən bura. Ay, mən xiyaram. Öz-özünü davay deyən xiyar. Çox zordur, çox zordur bu. Ən sevdiyim mexanikadır, God of War-da da bunu çox xoşlayırdım. Gidək. Deyən, buradan... Bu tərəfə gedirdik ki... Aa, burada bir dənə də oyun var. Ha, nə? Gəl bura, şey gördüm o... Məli, oyun buradaymış. Keçən dəfə bunu tapmamışdım. Aa, biz bura gəlmişdik, amma bilmədik ki, bu oyundur. Gəl, sən vurmalısın ortaya. Nə, mən üstünə çıxmalıyam. Davay, yoxlar. Hə. Sən o yuxardakı şeyi vurmalısan.
Davay. Neyi? O bir dana o ses... Aa! Aha. Aydın mən ye vur. Hazırıq. Temanı tutmadım da varmaq lazımdır. Deyəsən, mən sən vurmalıyam. Yo, sən mən vurmamalısan. Məni vurmamalısan, lompaket! Kim birinci elədi odur? Xiyara bax, bu məni mismarlarla şey elədi. Cındıra bax! Mən niyə iki dənə şey eləmirəm? Mən... Udazsan, dənə üç dənə mismarla şart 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 vurur. İki mismarla. Allah sarmaq var, eləmək var. De, göbi dönüyək. Üçüncü hələ açılacaq. Göbi dönüyək, göbi dönüyək, göbi dönüyək. Rədd ol, oynamıram, rədd ol. Özlü gamepadla oynayıram, öncə şan almaq çətindir. Rədd ol burdan. Üç dənə mismar atır ora bulet. Gözdə sən hansı oyunda udacam gözdə? mini gamelər mənlik deyil. Mini gamelər bildin nə yaxşıyır? Nə yaxşıyır? Buranı kesersin. Tak. Sənə söz söyledim indi. Yox bayaq. Çıxar mismarı da getdik. Gözü indi yox. İndi. Mal. Ayda yox da fikir. Sən nə yiyirsən? Gözlə. Çıxar. Bak gözlə. Sən üçün bunu da saxladım. Ə, saxlamağa ehtiyac yoxdur. Mən keçən var qoyunluq elədim. Davay. Tulla mən. Nə tulla səni xiyar. Mismarnat. Mismarnat gedeyim. Aşağıdan mən də bura göndər. Neyse, devam edelim. Vur. Hop. Devam. Ah! Mal. Gözde atsın beni. Geçek. Ayda at. Ayda, zehrem gelir buradan. Ucu optimiz var. Devam. Onu çok yakın vurdun. Çok yakın vurdun. Gözde. Şistirionka'ya deyip pox olacağım. Səhv deyimə, sorry. Davay. Qəşəy. Qəşəy, çox düz. Bayılayım, bu çox zordur. İndi burdan səni mən keçirəcəm, gəl. Tullayım da sən ara geçsin. Gəlim. Gəl. Hop. Getduq. Bir dənə də mismar. Digit. Qəşəy. Gör nə qəşəy arvatdır da, ərini quruşqa axtarır, tapır. Saxla da bunu, mal. Onu saxlamıram. Onu sən qabağa geçsən, tullanmalısan vaxtında. Dəqiq. Bu gedən kim onun arxasıca get. Elə deyildi, brat, elə deyildi. Gördün, o elə idi, qabağa qaçmamalıydın çox. Davay. Gördün mü? Gəl deyəndə mən sənə... Ayda! Bir də bura. Bunu yaxşı keçmişdik, gələt nələ. Amma qəşə keçmişdi, hə. Gözlə. Gözlə deyirəm, tullanır. Davay. Hop. Orada qal biraz. Çıxart da aradakını. Çıxartın da, xeyir. Qəşək. Gözlə. Hə, başlı, qıraq, böyüyü. Biləm, qurban olun, biləm. Qəşək. Qəşək. Yo, öyrənmişsən amis marlarına işləmək. Ama bilirdik. Qəşək. Gəl. Yaxşı deyir, komanda işiniz var. Şey, çəkiz deyir onu. Çəkiz deyir onu. Hə. Məzələm var. Elə bildin kod idi. Yo. Elə bildin kod idi. Kodi dedi ki, biz demə də axı, siz dedi. Siz dedi, çəkildi. Aa, elə bunu deyir, biz. Ha, bunu açırdıq. Davay. Boss fight olacaq. Qəşək boss fight bu arada. Düşünmürəm ki, xoşuna gəldi onun.
Babaşa oxşur demişdin elə bu. Hə, babaşa oxşur demişdin. Getdik. Aha, boss fight'ın birinci fazası sayılır mı bu? Aa! Ha, öldüm. Mismar belimdə qalanda can gedir. Mismar tez çıxar ona görə. Gəl. Yıxıldım yerə. Lox. Ayda ikimizdən biri keçəndə ay bilirəm. Əs eləyirmiş. Aa! Ayda saxla onu. Saxlamağa çalışıram, gəl. Qəşəyə getdik. Qəşəy. At görüm mismarını. Lox. Brat, o birisi dünyaya demedim, hep burada dedim. Kaşay, kaşay, kaşay buradan bu tarafa. Aa, bura en kayfıdır. Aha, çok kayfdı. En el. Öldüm. So. Aa, kimizden biri. İkimizden biri. Ged ora. Mismarlar niye beni tapır? Davay da. Davay, davay, davay. Ayıp. Allom, orada ye. Allah, bilsen de meseledir. Aa, ben kaldırırım, sen de mismarla belkimelisin de ona. Yattan çıba ot orada. Aa, səhv elədin ot. Aa, kaldırdım. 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 Gel, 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 davay vur. Ne? Aha. Qayıtdı, qayıtdı. Əs. Bir deyilə, bir deyilə. Ay, niyə? Lom. Bir deyilə. Ay, gözə bu yuxarı çıxma. Yuxarıdan çıxıb, yuxarıdan eləcəm. Bir deyilə, bir deyilə. Elədik. Elədik. Eyni anda özdə. Qəşəy. Qəşəy, qəşəy, qəşəy. Ah, doldu can. Getdik. Biz yaxınlaşırıq. Davay. Qaldır mən, qaldır, qaldır, qaldır. Xiyar, bəs mən nə tər eləyəcəm? Orada mismarı kim qursun? Qaldır, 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 qaldır. Səni kimi yoldaşın. 5-ci nöqtəsində mismar. Gəl. Qəşəy, bossla döyüş. Babaşla döyüş. Babaşla döyüş. Babaşla döyüş. Hoppa, Köpolun texnologiyası. Hatırlayırsan da buradan ayırmaq lazımdır. Brat, abijayış. Deməyə baxın, indi bu əlini çırpacaq buradan. Belə eləyirik. Davay, mismara. Qəşəy, indi davay, mismaranı ver. Yox, sənin, Cody, sənin misma... Sən xiyarsan. Tez ol, tez ol, tez ol, tez ol. Məncə mismaranı çıxardan bir... Mən eləməmişəm, özüm ölüm, mən eləməmişəm. Bildim elə, özü elədi. Gördüm, elə gücəndi ki... Bu arada kodlik bir şey deyildi bu arada. Şey oldu, adını sən dinə. Sən gözləmədim, üçüncü bir smara atıb tullandın mal kimi. Davay, kodlikdi, kodi qoyundu. Davay. Bax, gördün, kodi qoyundu. Sən qoyunsan, başa biz burada roleplay edirik. Davay, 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 hop. Vur, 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 mismara. Qəşəy. Gözlə, tullanma, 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 indi olur. Vur, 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 vur. Davay, davay, davay. Hop, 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 hop. Qəşək. Biri getdi. Lapatkasından atacaq indi məni. Hop. Arxasından bir şey çıxarır. Ohohoho. Taxtada deşi açmaq üçün şey. Oyda. Kompüter stolların... Aaa! Kompüter stolların üstünde deşi açmaq için bunu istifadə edirlər de. Wow! Belə alətdə belə şey var hə real həyatda. Yox.
Deyirəm, nəsə fantaziyadır bu. Bu da Joseph Fares'in fantaziyasıdır. Davay, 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 davay. Vur. Davay, kesin. Yax! Yax! Yax, tələsən təndirə düşər. Davay, tez ol, tez ol, tez ol, tez ol. Oh, vaxtında. Hara vursan, hə. Qəşəy, bir qolu getdi. Lapatqasınla yenə. Oho, səhnəyə bax. Hoppa. Və indi qaz balonudur, nədə onun içində düşəcək də. Spoiler vermə. Bu ağırdacaq, ən osudur. Elə belə şeydir. Şu. Qəşəy. O biraz yanına çəkdi oraş ha. Aa, bunu fikir verməmişdim ki sən də. Davay, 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 davay. Ayda, zəhləm gedir bundan. Bax, bu nə hərəkətdir? Bax, ah. Amal, prosta qabağa gedirsən, biraz və vəsio. Və indi çivin olacaq. Çivin rol. Milçək, milçək brat, milçək. Bakılılar nə bilir çivin nədir? Brat, mən çivin dialekt sözdür. Çivin dialekt sözdür. Mən çivin deyirəm. Çivin, çivin. Davay. Davay, davay, vur, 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 vur. Hova. Birini də vur. Davay, ikinci, üçüncüsünü də. Qəşər. İdealda bunu iki dəfəyə keçmək olur. Hop, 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 hop. Və ən sevdiyim yer. Diya, ooo. Ən buna bax. Zor deyə bunu. Aaa. Mən şəxsən ən sevdiyim yeri buradır. Və düşdüm yerə məndə. İkimiz də öldük. Ya, ah, yox. Deşiyə düşdüm özlə. Nəhlət şeytana. Davay. Hə, prosta qabağa gəlib, vəsio. Hə? Hə, düz deyə. Mexanika... prosta qabağa... prosta qabağa gəl, vəsio. Prosta qabağa gəldim, amıq, gəldim. İştirasıdır. Bunu deməkdən əvvəl... Hop. Bütün keçən dəfəkilərdə özüm belə eləyirdim və keçirdim. Amma sənə deyəndən sonra keçəmədim. Nə dəydi? Ayot dəymədi. Qəşək. Gözlə, gözlə, biraz gözlə məni orada. Davay. Tula. Tuladım, da gecdirilir. Neysə. Eyb yox. Eyb yox, eyb yox. Olan şeydir, brat, olan şeydir. İndi bir dənə vuracaq yenə. Getdin. Bu xoşuma gəlir də. Davay, davay, davay. Qəşək. Hop. Nə babat atır, mismar arana bax. Bu niyə bizim ərazimizi azaldırır, oğururuyor. Baş əkməm, niyə erməni zatdı o şey, qutu. Bizim olan ərazini əlimizdən almağa çalışır, oğraşa bax. Bəyə baxanda, mənim... Ay, yox! Mənim taxtamım niyə kəsirsən, niyə oğraş? Çalış tez diril. Ay, sağ ol. Erməni karıbqası bil. Yuxarıdan baxanda çox asandır oyun. Fikir ver. Yuxarıdan baxanda təbii ki asandır da bilirsən, toskaları görürsən. Hı. Aha. Bilin. Ah! Yana çəkil. Prosta, i vəsio. Tez diril, tez diril. Dirilməyinə tez dirildim. Davay, getdim. Davay. Dox. Hop. Davay. Qəşək. Hop. Uf, ah. Uf, ah. Uf, ah, nə dal. Bunlara bax. Bun... Oh, wow. Mən hazıram, mən bunu çox hazıram. Çox qəribə səhnədir, keçən əvvəl Mag demiş. Özümü yeni kimi hiss eləyirəm. Baxın mənə, mən bütünəm, mən bütövəm. Sən bizi xilas elədin toolbox. A, yox. Toolbox yox. Siz bizi çürüməkdən xilas elədiniz kutunun içindən. A, sağ ol. Xilas elədin dedi. Xilas elədin. Deyir. Gördünüz, sər partlatdı buranı. Bəs mənim şey, hanı, şan şöhrətim anı deyir.
Sebastian, hmm, bunları ötürdü o bir tarafa. O ne? Durun üstüne, çıkın üstüne. Davay, davay. Buna rahat olmayın, tehlikesizdir. Tehlikesizse olun, rahat ol. Narahat olmayın, çok dakikdir. Davay Sebastian. Davay vur geçsin. Sebastian, o aletlere bak, hamısının adı var. Bu videodan sonra ben de gidip evdeki, ne bileyim, şeyle... Lazım, lazım değil. Atıyor. Bir tost soran gelir, kendine baktım, şum. Ey yok, atıverkalara ad vermek istiyordum. Sebastian doğru, Carlo. Rose. Ahmak kitap. Sen bizi bağladın burada. Tercüme edemeyeceğim burası. Diğer ilişip kalmak senin beyninden kenara olmayan bir şey. Ancak beyninde social construct. Cemiyet, cemiyet tarafından yaratılmış anlayış. Hop. Sosyologiyada keçirlər səhv eləmirəmsə social construct söhbətini. Uy dönə güc elədi. Bu işdən başdan xarabdı. Hop, bunu bax, nə zor da? Ha, bu ay gözlə 3-cü chapterdir. Ha, 3-cü chapter. Gözlə, gözlə. Aha, belə qabağa da getmək olur, fikir ver. Ey, bir yox sən. Ha, bu iş. Gözlə, burada deyim, burada deyim, burada deyim. Bu bölümü burada bitiririk, 3-cü yox, burada bu bölümü bitiririk. Ha, burada bitiririk. Video like atmağı unutmayın və rəy yazmağı unutmayın. Sağ olun, növbəti videolarda görüşənə qədər. Öpürəm.